Ben onu ilk defa iyun ayının 28'i gördüm. Ben seni severim Vakif. Avqustun 2-sindən 3-ünə keçən gecə öz bağımda xəncərlə qətlə yetirilib. Nə qədər Səməd qaçıb aradan çıxmayıb, tutaqsan açıq. Mən yavaş-yavaş dəli olmağa başlayırdım. Xanımınız özünü asmaq istəyirdi. Onu mən öldürmüşəm. Bıçaqlardan birini xanımın əlində görmüşdüm. Açan. Eldar müəllim, zirzəmiyə gəlin! Rüfət Hüseynzadə divardan asılan xəncərlər. Dəstəyi bəzəyini.